Azerbaycan-Türkiye turizmi üzere birgə komissiyasının ikinci iclası keçirilib. İclasda iki ölkə arasında turizm imkanları müzakirə olunub. İndiyə dək əldə olunan nəticələr diqqətə çatdırılıb. Türkiye'den Azerbaycan'a səfər edənlərin sayında 60% artım qeyd alınıb. Daha dəqiq, bu ilin 11 ay ərzində Azerbaycan'a 283.493 Türkiye vətəndaşı gəlib. Dövlət Turizm Agentliyi sədrinin müavini Azər Hüseynov bildirdi ki, növbəti dövr üçün birgə fəaliyyət proqramı da hazırlanır. Burada müxtəlif istiqamətlər var. Bunlardan biri hər iki tərəfində beynəlxalq təşkilatların da belə deyə təmsilçiliklə bağlı bir cəməkdaşlıq, müxtəlif turizm sərgilərində, müxtəlif turizmlə əlaqəli tədbirlərdə bir cəməkdaşlıq, turizm sənayesi nümayəndələrinin ilə birgə işin təşkil olunması, hər iki tərəfdən bundan başqa təhsil sahəsində əməkdaşlıq imkanları və eyni zamanda hər iki ölkəyə, yəni həm Azərbaycandan Türkiyəyə, həm də Türkiyədən Azərbaycana gələn turist sayının artımını təşkil eləmək üçün və əməkdaşlığı daha tam möhkəmləndirmək üçün görülə biləcək işlərlə bağlı müzakirələr aparılacaq. Fəaliyyət planında dağ xizək, qastronomiya və qeyri-ənənəvi turizm məhsulları ilə bağlı əməkdaşlıq da nəzərə tutulub. Türkiyənin Mədəniyyət və Turizm Nazirinin müavini Nadir Arpaslanın sözlərinə görə 2022-ci ilin yanvar-noyabr aylarında Azərbaycandan Türkiyə səfər edənlərin sayı 500 min nəfəri ötüb. İl hələ başa çatmadığından ziyarətçi sayının artacağı gözlənir. Nadir Arpaslan dedi ki, hədəflərində qısa zaman ərzində 1 milyondan çox Azərbaycanlı turistin Türkiyəyə ziyarət etməsi də var. O, Azərbaycandan Antalya, Bodrum başda olmaqla Türkiyənin tətil bölgələrinə marağın böyük olduğunu da diqqətə çatdırdı. Əlavə etdi ki, hazırda Türkiyədən də Azərbaycana səfər edənlərin sayının artırılması istiqamətində müzakirələr aparılır. Çünki Azərbaycan zəngin turizm infrastrukturuna malikdir. Ortaq təbliğat nəticəsində iki ölkə arasında turist axınının daha da artırılması planlaşdırılır. Bu anlamda her iki ülkede tüm birikimini ortaklaşa verimli bir şekilde sergilemek istiyorlar. Bugün de bunun bir örneği olarak güzel bir toplantı gerçekleştirerek işbirliğimizi daha nasıl genişletiriz? İki ülkenin karşılıklı olarak seyahatlerini daha nitelikli hale nasıl getiririz? Bunların görüşmelerini gerçekleştireceğiz. Gedirək ki, Azərbaycan ilə Türkiyə universitetləri arasında ikili diplom proqramının reallaşdırılması, ixtisas artırma və turizm peşələri ilə bağlı təlim proqramlarının təşkili, beynəlxalq platformalarda birgə təqdimatların keçirilməsi və ortaq turizm marşrutlarının yaradılması məsələləri də müzakirə mövzusudur. Samir Cabbarov, İqtisadiyyat Xəbərləri.